İbadallah və nəfsi bi təqvallah sizi və özümü ən dəyərli nimət olan təqvaya dəvət edirəm. Bismillahirrahmanirrahim. Mübarək cümə günü hamımıza inşallah bərəkətli, xeyirli olsun. İnşallah ikinci xutbəm təvəkkül haqqındadır. Mübarək Qur'an-ı Kerimdə çox zikir olunan bir bəhslərdən biridir təvəkkül bəhsi. Təvəkkül 58 ayədə 70 dəfə iman ilə birlikdə çəkilir. Bir ayəsini qeyd edin. Bismillahirrahmanirrahim. Və mən yətəvəqqəl aləllah fəhüvə həsbuhu. Hər kəs Allaha təvəkkül etsə, Allah ona bəsdir, vəkildir. Hər kəs Allaha təvəkkül etsə, onu vəkil qərar versə, Allah ona kifayətdir. Tələq surəsi 3-cü ayə. Allaha təvəkkül etmək o deməkdir ki, çalışqan və zəhmətkeş insan öz işini ona həvalə etsin. Problemlərinin həllini ondan istəsin. O Allahdan ki, onun bütün ehtiyaclarını Allah bilir. O Allahdan ki, o insana çox mərhəmətli, çox şəfqətlidir. Allahın rəhməti genişdir. Hətta Allahın rəhməti peyğəmbərlərin insanlara olan rəhmətindən də genişdir və müqayisə də oluna bilməz. Əllamə Məclisinin Həyatul Qulub adlı bir kitabında qeyd olunan bir əhvalat var ki, Həzrəti Nuhun qasırğasından, tufanından sonra bütün ki, kafirlər suda qərq oldu ki, bu məsələni də yaxşı bilirsiniz. Yer üzündə bir kafir qalmasın deyə bir Nuh peyğəmbər dua etmişdi, bir belə bu cür qarğış etmişdi. Yer üzündə bir kafir də qalmadı. Nuhun peşəsi də küzə düzəltmək idi. Palçıqdan küzə düzəldirdi, qurudurdu küzəni, sonra satırdı. Onun yəni güzaranı bu cür idi. Gildən küzə düzəldirdi. Bir dəfə bir mələk gəlir Nuh əleyhissalamın yanına, insan cildində və ondan bir-bir düzəltdiyi küzələri pul verib alır. Alandan sonra hamısını götürür, bir-bir onun gözünün qarşısında sındırır. Nuh peyğəmbər narahat olur. Deyir, nə edirsən? Mələk də deyir ki, onları mən almışam. İxtiyar öz əlimdədir. İstəyərəm saxlayıb, istəyərəm sındırım. Nuh deyir ki, bəli, düz deyirsən. Amma onları mən düzətmişəm. Mənim gözümün qabağında bu cür sındırırsan, bu əməl mənim narazılığıma səbəb olur, onu axı mən düzətmişəm. Mələk deyir ki, sən onları düzətmişsən, amma yaratmamısan. Mən onları sındırandan narahat olursan. Amma Allahın yaratdıqlarının həlak olmaları üçün qarğış edirsən. Bunu deyir, çıxır gedir. Bu hadisədən sonra Nuh uzun müddət başlayır ağlamağa. Ah, nalə etməyə başlayır. Ona görə ondan sonra onun adını qoyurlar Nuh. Nuh yəni çox ağlayan, çox ahnalə edən. Əsl adı isə Əbdülqəffardır. Peyğəmbərin adı Əbdülqəffardır. Nuh isə məşhur ləqəbidir, çox ağladığına görə. Amma Allahın rəhməti nədir? Sonsuzdur. Yaratdıqlarına qarşı əzizdir, mehribandır. Möminlərin də möminliyin şərtlərindən biri də təvəkkül etməkdir. Mömin gərək Allaha təvəkkül etsin. Mübarək Qur'an-ı Kerimdə Allah Teala buyurur ki: Bismillahirrahmanirrahim. Və aləllahi fətəvəkkəlu in kuntum müminin. Əgər möminsinizsə Allaha təvəkkül edin. Yəni möminliyin şərtlərindən biri budur ki, Allaha təvəkkül edəsən. İnsan Allahdan başqa heç kimdən və heç nədən qorxmamalıdır. Allahdan başqa heç kimə və heç nəyə ümid bəsləməməlidir. Təvəkkül əgər düzgün olarsa, yoxsulluq sıxıntıya səbəb olmaz. Yoxsulluq olar, yəni ki, fikirləşərsən, keçib gedər. Allaha təvəkkül əgər dəqiq olarsa. Mömin ona deyilən sözdən və rəftarlardan sarsılmaz. Çünki güc aldığı və arxalandığı yer Allahdır.
Mübarək Nəhl surəsinin 99-cu ayəsində Allah təala buyurur ki: Bismillahir-Rahmanir-Rahim. İnnehu leysallahu sultanun alellezina amanu ve ala rabbihim yetevakkalun. Həqiqətən iman gətirib yalnız öz Rəbbinə təvəkkül edənlərin üzərində şeytanın heç bir hökmü yoxdur. Şeytan təvəkkül edən insana yoldan çıxarda bilməz, ona vəsvəsəsi, ona güc gələ bilməz. Həqiqi təvəkkül edən bəndələrdən söhbət gedir. Təvəkkülün də 3 mərhələsi vardır. Birinci mərhələ budur ki, müsəlman olan Allahı hər şeydən üstün tutmalıdır. Ona sığınmalıdır. Bu birinci mərhələ. İkinci mərhələ budur ki, bir uşağın anasına olan etimadı kimi insan da Allaha belə etimad bəsləməlidir. Uşaq anasını necə etimad bəsləyir? Bütün çətinliklər olanda deyir ki, məni qoruyan mənim anamdır. Və bütün xeyir işlər də anasından bilir ki, bütün xeyirlər də mənim yeməyim də, hər şeyim anamdan gəlir. İnsanın da Allaha təvəkkülü bu cür uşaq kimi olmalıdır ki, hər şeyi bilməlidir ki, Allahdandır. Bütün xeyirlər Allahdandır, məni bəlalardan qoruyan da Allahdır. Buna yəqin olmalıdır və bu cür təvəkkül etməlidir. Üçüncü mərhələ isə müxlis bəndələrin, Allahın dostlarının, möminlərin təvəkkülüdür. Üçüncü mərhələ. Hansı mərhələdir? Öz bütün ixtiyarını Allahın ixtiyarına qoya. Allah məni necə görmək istəyirsə qəbul edirəm, ləbbeyk. Məni fəqir görmək istəyirsə ləbbeyk. Məni xəstə görmək istəyirsə ləbbeyk. Məni zəngin görmək istəyirsə ləbbeyk. Allahın öz iradəsini Allahın iradəsində həll etməlidir. Bu üçüncü mərhələdir. Necə mən bir misalı vururum? İbrahim peyğəmbər belə idi. İbrahim peyğəmbər ki, Nəmrud böyük tonqal qaladı. Odun içinə ki atılacaqdı. Cəbrail mələk nazil oldu. Dedi ki, bir istəyim, bir köməyim varmı? İbrahim peyğəmbərə buyurdu. İbrahim peyğəmbər buyurdu ki, sənə deyəcək bir sözüm yoxdur. Dedi, onda istəyivi Allaha de, Allahdan istə. İbrahim peyğəmbər buyurdu ki, o özü mənim halımdan agahdır. Özü necə istəsə mən qəbul edirəm. Əgər odun içində yanmalıyamsa buna da razıyam. Yanmaramsa bunu da qəbul edirəm. Yəni bu üçüncü mərhələ ki, təvəkkül ki var, ki bu müxlis bəndələrin təvəkkülüdür. Öz iradəvi Allahın iradəsinə bağlayasan, Allah nəyə deyirsən ona qəbul edirəm. Amma təvəkkül dedikdə bu deməkdir ki, evimdə oturam, heç bir iş görməyəm, heç bir zəhmət çəkməyəm, deyəm Allaha təvəkkül. Allah mənə çörək verər, mənə ruzi verər, Allaha təvəkkül. Heç nə etməyəm, deyəm Allaha təvəkkül. Gələn məscidə gecə gündüz namaz qılam, heç bir işin ətəyindən yapışmayam, deyəm ki, Allaha təvəkkül, Allah mənə verər. Təvəkkül bu deyil. Təvəkkül budur ki, sən bir addım atasan və ondan sonra təvəkkül edəsən. Necə tacirlərin məşhur bir sözü var, səndən hərəkət, Allahdan bərəkət. Gərək addım atasan. Və yaxud da buğdanı götürüb əkəsən, əkəndən sonra deyəsən, təvəkkül Allaha. Allah Taala özü buna kömək olsun. Ondan sonra onun cücərməsi, onun yaşıllaşması, sümbül əmələ gətirib sənə çörək verməsi Allahın əlindədir. Amma əkməyi gərək sən əkəsən. Əkməsən Allahdan necə çörək istəyəsən? Odur ki, gərək sən bir addım atasan, ondan sonra təvəkkül edəsən. Bir gün Peyğəmbərin yanına gəlir, məşhur bir əhvalatdır, bir ərəb gəlir. Deyir ki, dəvəmi bağlayaraq, yoxsa açıq buraxaraq təvəkkül edim. Peyğəmbər buyurdu ki, dəvəni bağla, ondan sonra təvəkkül et Allaha. Bu cür. Hədislərimizdə var, təvəkkül edən insana, ki, bayaq Quran ayəsində də oxudum, şeytanın hiləsi, gücü zəif olar, ona gücü çata bilməz. Hər kəs evdən çıxarkən yaxşı olar ki, zikr edərək çıxsın. Desin ki, Bismillahirrahmanirrahim, əgər evdən çıxanda deyərsə, mərhəmətli rəhimli Allahın adına, Allah da Allah buna iki mələk müsəllət edər. Mələklər bunu qorusun. Hər kəs o Bismillahirrahmanirrahimdən sonra desə,
وَلَا حَوْلَ وَلَا قُوَّةَ اِلَّا بِاللّٰهِ الْعَلِيِّ الْعَز۪يمِ Allah'tan başka kudret sahibi yoktur. Bunu dese, o gedib ve gelecek eve sağ salamat. Allah Teala buna zamindir. İki meleği buna koruyucu gönderecek. Herkes ondan sonra bunu dese, Bismillahirrahmanirrahim. وَلَا حَوْلَ وَلَا قُوَّةَ اِلَّا بِاللّٰهِ الْعَل۪يِّ الْعَز۪يمِ تَوَكَّلْتُ عَلَى اللّٰهِ Allah'a tevekkül olsun. Ahırda bunu dese, bu gidip gelecek, o hiç Allah Teala bunu koruyacak şeytanın belalarından, hilelerinden. Ki büyük, güzel bir zikirdendir. Ali İmran suresinde Allah Teala buyurur ki, eğer Allah size yardım ederse hiç kez size galip gelebilmez. Yok, eğer sizi zelil ederse ondan sonra kim size kömek eder? Buna göre de müminler yalnız Allah'a arkalansınlar, ona tevekkül etsinler. Mekke müşriklerinin banisi Ebu Sufyan, Allah'ın laneti olsun ona, Ebu Sufyan o zamanki peygamberimiz Mekke'ni fethetti. Salavat Muhammed, Ali Muhammed. O zaman ki Peygamberimiz Mekke'ni fethetti, 10 bin neferlik Müslüman ile, Müslüman mühteşem bir deste ile Mekke'ye ki dahil oldu. Ebu Sufyan ki məğlub olmağını başa düştü. Ondan sonra belə bir fikir söyledi Ebu Sufyan. Kaş peyğəmbərin hansı səbəbdən, indi peyğəmbər mən deyirəm adı ilə çəkirdi. Kaş peyğəmbərin hansı səbəbdən mənim üzərimdə qələbə çaldığını biləydim. Görəsən peyğəmbər Məkkədə tək tənha və köməksiz olduğu halda bu qədər qüdrətli qoşuna necə sahib olub? Peyğəmbər bunu eşidir və təbəssüm edir, deyir ki, biz Allahın yardımı ilə sizə qalib gəldik. Allah'a təvəkkül edərək sizə qalib gəldik. Mübarək kəlamını deyir, çıxır gedir. Yəni təvəkkül etmək qalib gəlməkdir. Allah Teala daim həmişə inşallah müsəlman dünyasını, İslamiyyəti qalib etsin. Gələn günlərimizi xeyrən bəddəl etsin. Vəssalamun aleykum və rəhmətullahi bərəkatu. Bismillahirrahmanirrahim. İnna ateynəkəl kəvsər fəsallil rabbika vənhər. İnna şəniəkə huvəl əbtər. Sadəqəllahu aliyyul azim.